Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloqer Orxan Ağayevəm. Əziz Azərbaycanlılar, dünənləri Türkiyənin Cumhurbaşkanı Sayın Recep Tayyip Erdoğan Bakıya gəlib və həyat yoldaşı Əminə Erdoğanla. Onun aeroportda qarşılanmasını gördünüz. Sanki Bangladeşin prezidenti Azərbaycana səfər edib. İlham Əliyev unudub deyəsən. Türkiyə bizə görə Azərbaycanın torpaqlarını ermənilər işğal elədiyinə görə Türkiyə ermənilərlə sərhədlərini açmayıb. Türkiyə hər zaman Azərbaycanın yanında olub. Türkiyə hər zaman qardaş ölkəsinə dəstəyini əsirgəməyib və 2-ci Qarabağ müharibəsində də bu öz əksini tapdı. Hətta bayraqdarlar bilirsiniz ki Çox böyük köməyi oldu Azərbaycan ordusuna və Türkiyə hər zaman hazır idi ki, öz əskərlərini Azərbaycana göndərsin. Amma buna zərurət duyulmadı. İlham Əliyev nə edir? Azərbaycan dilində danışa bilməyən baş nazir, korrupsioner əcəbın birini göndərdi Rəcəb Tayib Erdoğanı qarşılamğa. Elə zəhirmar sifətində gəlmişdi qarşılamğa. Yəni ki, papaları Putin, inciməsin bu hakimiyyətdən Türk şey İlham Əliyevin qulağını bura bilər Vladimir Putin. Yenə də deyəcəsiniz ki, bloqerlər başladı. Bloqerlər niyə başlamasın, əziz əvətanlarım? Azərbaycan da özünüz bilirsiniz ki, nə qədər şəhid ailələri var, nə qədər qazilərimiz var. İlham Əliyev müharibədən sonra bunların ailələri ilə maraqlanıb mı? Və qazilərin ailələri bu günləri hansı vəziyyətdədir? Hası evlərdə yaşayırlar. Marağlanıb mı? Xeyr, marağlanmayıb. Bu günləri elə qazilərimiz var ki, kirayə evdə yaşayırlar. Görəsən o Olimpiya, eee, deməli kəndi, o boyda villalar tikiblər orada. Ora niyə boş qalıb? Niyə görə həmin şəhid ailələrinə, qazı ailələrinə verilmir? Ha? Hə? Niyə? İlham Əliyev. İlham Əliyev yadınıza gəlirsə, bir Ee, söz demişdi ki it kimi yalan da ban paşinyandı paşinyan İlham Əliyev <coughs> onu gəl tərsinə eləyə it kimi yalan da ban İlham yaldı İlhamyan Çünki əsası var axı bu sözü deməyə Çünki Qarabağ deyirsən ki Azərbaycanındır. Bunu mən də bilirəm. Bunu Azərbaycanda doğulan hər bir körpə də bilir. Deyə görə birlər Qarabağ-a azad olunmayıb. Və nəyə görə bu günləri Laçının 70%-i, Kəlbəzərin 30 kəndi ermənilərdədir. Və nəyə görə bu günləri Azərbaycan torpağında, yəni Qarabağda Qondarma Dağlıq Qarabağın cındı rəskisi asılıb. Bəs deyirdil, orada o bayraq olmayacaq. Bəs deyirdil, orada erməni əskərləri olmayacaq. İndi gördü kimdir? Daban yalayan. Hə? Putinin həmişə dabanlı yalanısan. Put, Putinin ayağı qoyduğu yerə başını qoymursan həmişə. Bu Raci Tahir Ərdoğanın Bakıya gəlməsindən sonra tam bəllidir. Niyə görə gəlib qarşılamadı Ərdoğanı? Ərdoğa az mı zəhmət olub Azərbaycan xalqı üçün, ya Qara Qabağ döyüşləri üçün? Hə? Yeganə Pakistanla yeganə bir dövlət olub ki, Azərbaycanın həmişə yanında olur. Türkiyə birlərləsaxtiya verilir. Nəyə görə? Çünki Azərbaycanla dəstək olduğundan görə. Və siz nəsiniz? Və bu Azərbaycan xalqı nədir? Sual eləyirəm hamıya. Nəyə görə birlərlə Türkiyənin yanında olmadınız? Nəyə görə şohlar çıxıb qışqırmadınız ki, Türkiyə qal. Türkiyə hərbi bazalarını yerləşdir. Axı bu qədər unutقانlıq olmaz. İlham Əliyev Azərbaycan xalqını satdı. Noyabrın 10-u gecə saat 3-də. Bunu hamı bilsin. Qarabağı satmaq hamımızı satmaq demək idi. Və öz külqüsüləri var. Hansı ki çıxırlar ki, kim mitinqdə çıxsa, onları yumruqlarımızla nə edəyəri, nə edəyəri? Və həmin insanlara səslənirəm. Ha, kiçik yığını. Siz o mitinqlərdə bir insanın qılını belə toxuna bilməzsiniz. Çünki özünü təsəvvür elə, orada 3 nəfər çıxsa sizin üstünüzə sizin mələr qoyarlar orada. Əliyev rejimi xaildir. Əliyev rejimi cinayətçidir. Əliyev rejimi həqiqətən də korrupsionerdir. Əliyev rejimi ancaq getməlidir və Azərbaycan konstitusiyasına uyğun olaraq məsuliyyət daşımalıdır və bu məsuliyyət də hamı bir nəfər kimi iştirak etməlidir. Bütün yapın güclükləri, diktatorları, nazirləri başda ailə hakimiyyəti olmaqla. Bəsdirin artıq. Bu qədər Azərbaycan xalqını avam yerinə qoydunuz, yetər. Yetər. Erməni mənim düşmənimdir, Erməli mənim açıq düşmənimdir. Rus mənim açıq düşmənimdir. Amma İlham Əliyev, sən gizli düşmənənsən. Sən Gizlənmisən Azərbaycan hakimiyyətində və gizli-gizli oyunlar aparırsan. Sənin səs yazın e, çıxıb ortaya. Eləcə də Lukaşenko bir də search sharks yalnız səs yazısı var orada. Eşitmişik 5 milyard pul verməyə hazır olmusan torpaqlara görə. Xeyrə ola pul verməliydin sən torpaqlara görə. Hə, 300 milyard dəq Azərbaycan xalqı verilmir. Bu günlər Azərbaycan xalqı evində çörək tapmır yeməyə. At üzünə həsrətdir. Sənin məmurların gündə bir dəfə ölkədə otel alır, öz biznesini genişləndirir. Bəs bu qazilər, bu şəhidlərin ailəsinə kim baxacaq? Hə? Kim baxacaq? Kim qiymət verəcək bunlara? Ərdoğan həqiqətən də kişi kimi hərəkət elədi. Mən Ərdoğanı heç vaxt bəyənməmişəm. Amma İkinci Qarabağ müharibəsindən sonra mən bu adama həqiqətən də vəlif oldum. Bilirəm, onlarda da Ərdoğanın da korrupsiyası var. Amma adam vətəni üçün canını verir. Bütün dünyanı gözü qabağını alır. Azərbaycanın yanında dayanır. Çünki onun öncə vətənidir. Vətənim işğaldan azad olsun. Və Sayın Ərdoğana buradan müraciət edirəm ki, Azərbaycan xalqını bu Əliyev zülmündən qutarsın. Bu Əliyevlərdən qutarsın. Ya rejimindən qutarsın. Əliyevlər Azərbaycan xalqının və Azərbaycanlıların açıq düşmənidir. Açık düşmənidir və bilirsiniz ki, sahə Recep Tayyip Erdoğan Haydar Əliyev pəkkakanı yaradanlardan biri olubdur. Öndə gedənlərdən biri olubdur. Və sizcə bu xainlər türk ola bilərlərmi? Xeyr. Bunlar türklərin düşmənidirlər. Ona görə də Azərbaycan xalqını Xilas eləyin. Rəcəb Tayibərdoğan. Bu it kimi yalan ilham yandı Azərbaycan xalqını qutaram. Əziz izləcilər, əziz Hüsnü Təvə izləciləri. Hər birinizdən xahiş edirəm ki bu videonu daha çox paylaşasınız. Türk kanallarında linklərini atasınız və mənim bu müraciətim gedib sayın Rəcəb Ərdoğana çatsın, iləşsin. Hamınızdan xahiş edirəm ki, bu videonu maksimum dərəcədə bəyənin və paylaşın. Minnətdaram sizə. Allah Azərbaycan xalqını qorusun deyirəm. Sizinlə mən siyasi bloqer Orxan Ağayev idi. Sağ olun.